Rusiyanın Qaradəniz donanmasının Kırımda yerleşen Sivastopol qərargahında partlayış baş verib. Qərargahın pilotsuz uçuş aparatı ilə vurulduğu bildirilir. Ərazi təhlükəsizlik qüvvələri tərəfindən mühasirəyə alınıb. Xarkov, Nikolayev və Melitopol'da da partlayış səsləri eşidilib. Rusiya Donbasda da bir neçə istiqamətdə geniş miqyaslı hücuma başlayıb. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatında deyilir. Slavyansk tanklardan, toplardan və raket sistemlərindən atəşə tutulub. Bakhmut istiqamətində isə mülki infrastruktur obyektləri atəşə məruz qalıb. Bu arada İstanbuldakı Birgə Koordinasiya Mərkəzi avqustun 20-sində daha iki ərzaq daşıyan gəminin Ukraynanın Çernomorsk limanından yola düşməsini təsdiqləyib. Bu barədə Türkiyənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, 6,3 min ton günəbaxan yağı yüklənmiş zümrüt ana gəmisi İtaliyanın Venesiya şəhərinə, okyan gəmisi isə 25 min ton buğda yükü ilə Türkiyənin Mərmərə şəhərinə yola düşüb. Xabər Əliyeva, Elnur Orucov, ASTV Xəbər.